Prezidentin bizə COVID-19-la imzaladığı sərəncəmə əsasən profilaktik tədbirlər üzrə işçilərə maaşımızın 2-3 misli üçün vəsait ayrılmışdı. Amma çox təəssüflər olsun ki, bizim müdürəmiz Abdurrahmanova Kəmalə özünə yaxın insanlarla, yəni onların əli ilə o vəsaiti özü mənimsəyir. Biz işdə 4 təlimatçıyıq, lakin yalnız 1 və ya 2 təlimatçıya həmin vəsait yazılır. Və əfsuslar olsun ki, o vəsaitlər həmin təlimatçılar da mənimsəmir. Özü həmin vəsaitləri mənimsəyir. Mənim əmək haqqım 298 manatdır. Maaşımızın 2-3 misli olmalı idi, yoxdur. Mart ayından, 2020-ci ilin mart ayından bugünkü günə kimi mənə o sərəncəmə əsasən cəmi 177 manat vəsait yazılıb. Hal-hazırda mən o vəsait istifadə etməmişəm. Mənim şəxsi kartımdadır, hesabımdadır. Çünki bu işin tam axıra kimi icra edilməsini gözləyirəm. Sentyabrda 161 qaynaq xəttinə zəng vurub bu hadisə haqqında məlumat vermişəm. Çox əsaslar təəssüflər olsun ki, bu işlə heç kim maraqlanmayıb. Sonra növbəti zəngim də 26 dekabrda olub. 26 dekabrda yenə 161 qaynaq xəttinə zəng vurmuşam. Mənə müharibə şəraitin stat gətirərək bu işlə məşğul olmadığını, ola bilmədiyimizi deyiblər və tezliklə 20 gün ərzində sizə məlumat veriləcək deyildi. Lakin 20 gün keçdi, heç bir nəticə yoxdur.